Keçən ilin dekabrın 15-də Xəzər dənizində baş verən təbii fəlakət nəticəsində itkin düşmüş maşinist Zülfüqarov Güloğlan martın 22-sində tapılaraq ailəsinə təhvil verilib. O yaşadığı Ələt qəsəbəsində torpağa tapşırılıb. Qeyd edək ki, dekabrın 15-də səhər saat 5 radələrində Xəzər dənizində 41 metr saniyə sürətlə əsən güclü külək Aznef İstehsalat Birliyinin Nərman Nərmanov adına neft-qaz çıxarma idarəsinin 3 saylı neft yığım məntəqəsinin sağ və sol hissəsində yerləşən Estakadanın uzunluğu təqribən 150 metr olan hissəsini dənizə uçurub. Estakadanın həmin hissəsini özü ilə birlikdə ona bitişik olan meydançanı və üzərindəki yaşayış butkasında uçurub.